Şamaxı şəhəri 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilib. Bu barədə qərar Türk Dövlətləri Təşkilatının turizm nazirlərinin 7-ci iclası və turizm üzrə işçi qrupunun 17-ci iclasında qəbul edilib. Turizmin inkişafı üzrə müştərək yol xəritəsi də qəbul olunub. Yol xəritəsi turizm sayəsində əməkdaşlığı genişləndirəcək. Bu barədə Türk Dövlətləri Təşkilatının baş katibinin müavini Mirvahid Azimov bildirib. Artıq müştərək yol xəritəsi qəbul olunub ki, bu da dövlətlər arasında turizmi inkişaf etdirəcək. Şəhərlərin paytaxt elan olunması bu təşkilatın fəaliyyətində bir yenilik sayılır. Şəhərlərin paytaxt elan edilməsi təklifi Azərbaycan tərəfindən irəli sürülüb. Bundan başqa, növbəti illərdə Türk dövlətlərinin ən yaxşı kəndi seçiləcək ki, bu da zamanında verilmiş ən yaxşı təklifdir. Düşünürəm ki, bu kəndlərin inkişafına, kəndlər arasında rəqabətin yaranmasına gətirib çıxaracaq.